Qədim Azərbaycan memarlıq üslubunda tərtib edilən Muğam Ocağı restoranı şərqin rahat mühitini və Azərbaycan milli mətbəxinin nəfis yeməkləri ilə sizi təəccübləndirəcək. Bu sərbəst mühit sizə bütün gündəlik işləri və qayğıları unutduracaq. Azərbaycan estradasının ulduzlarının iştirakı ilə müxtəlif şov proqramlar, doğum günləri, nişan mərasimləri, dostlarınızın və yaxınlarınızın əhatəsində xoş istirahət bəxş edəcək. Buyurun, siz də gəlin, biz sizi gözləyirik. Hey!